Gözler görüneni yansıtan ayna. O dünya görüşü, o ferdi dünya. Daha görünmeyen neler var insan. Görünse değişer indiki dünya. Görünen her nese vara oxşayan, yalandı özü de yaxın el çatan. Madde ki şekilden şekle değişir, yalandı evveli sonrası olan. Bəzən röyadaki gerçeğe benzer, bəzən gerçekteki röyaya benzer. İnsanı şaşdıran görmediydi, şeffaf görünmeyen havaya benzer. İmansız beşerin görüşü duman, istinad ettiği təhmindir güman. Çox mətləflər olub çoxu da pinhan, onun təməlində dayanır iman. Ruhi gerginlik var, zamanla gəlir, gözə görünməyir amma ki faktdır. Axır keçir bizdən o şəffaf zaman, gözə görünməzin biri də vaxtdır. İnsanı yaşadan ruhu bilirik, fərdi bir qüvvədir yarı bölünməz. Bütün kainatı cuşa gətirən güclü enerji var gözə görünməz. Nə varsa var kimi bildiklərimiz, real həqiqətdən çox-çox uzaqdır. Əsil həqiqətdə yalan maddədir, nəyi görmürüksə o doğru haqdır. Gözə görünməyən bütün qüvvələr icadı o böyük uca xaliqin. Gözə görünməyir səbəbi nədir? Yaradıb özünə məxsus layiqin. Bizim gözümüzdə nəhəng gəzəgən, görünən dünya da aşkar yalan. Haqdır, həqiqətdir o uca dərgah, görünməz gerçəkdir vahid yaradan.